Əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Gözəl bir veriliş, xoş ovqat və həftənin iki günü isə sənin ulduzun. Gözəl əhval-ruhiyyəli bir veriliş və vətənpərvər bir veriliş. Və görürsünüz ki, bugün də bizim gənclər, bugün hər biri əskər formasındadır. Allah əskərlərimizi qorusun, Allah dövlətimizi qorusun. Allah bizim Ali Baş Komandanımızı, Cənab Prezidentimizi qorusun. Allah bizim Vitse Prezidentimiz Mehriban xanımı və bütün Azərbaycanımızı qorusun. Bizi istəməyənlər həmişə kör olsun. Ən birinizə düşmənlər xar olsun. Allah onları şikəst eləsin ki, çünki onlar bizim dinç vətəndaşlarımıza hər gün xəbərləri, inan Allaha, gecə, gündüz, gün ərzində yuxudan duranda bütün... Nə gecəmiz var, nə gündümüz. Gözləyirik ki, görək nə xəbərlər var. Nə xəbərlər var. Cəbhədə nə xəbərlər var. Şad xəbərlər var, gözəldir. Təbii ki, bizim ordumuz məhv edib onları. Yoxdurlar. Amma o alçaqlar bizim yaşlı insanları, evləri, məktəbləri, hansı ki, kəndləri, sakinləri hamısını vurulur. Azərbaycan demək olar ki, yəni Gəncə Azərbaycanın ikinci böyük şəhəridir. Gəncə atırlar, Mingəçevirə. Nə şərəfsiz millətdir bunlar. Çıx da, üzbəyüz çıx. Çıxa bilmirlər axı üzbəyüz. Hiləgərdilər. Allah onları yox eləsin. Afiq qardaşımız, bizim xoşovqat, instrumental ansambulu, salamlayıram sizləri. Uşaqlar, bəlkə sizdə bir hərbi formada gələsiniz. Olar. Gələn həftə bir, məncə maraqlı olar. Bir geyinərsiniz hamınız. Yoxsa mən təşkil edə bilərəm sizə. Çünki daha gözəl olar. Hamımızda qobül... Belə olsun. Çünki bu vətənpərvərliyi təbliğ edir efirdə. Bu, məncə, gözəl də olsa, daha da gözəl olar. Anar sintezdə gözəl musiqiçi, dəyəri dostumuz və Asif Nağarada Elçin də Şirin Barmaq. Elçin gözəl kitar ifə edir, mən çox bəyəndim sözləsinin mənasında. Sadiq də müəlliminin sağ əli. Sadiq masallı, gözəl. Saz ifası. Dünən Sabir müəllim, dünən elə bir gözəl misri ifə elədi ki, dünən sizin sözünüzü mən burada dedim ki, Sabir müəllim deyir ki, gözəl tarixi bilir və deyir ki, erməni adında millət olmuyor. Yoxdur. Olmuyor. İndi sonradan, bunu da dünən bir neçə çox saytlar yazdılar, çox gözəl bir, əslində bir ürəyim açılan bir, həmişə onları sonra biz məhv edirik. Onların... Əziz qardaş, mənim dəyərli dostum. Xalq artistimiz Sabir Əliyev, buyurun. Minnətdaram, minnətdaram. Salamlayıram dəyərli tamaşaçılarımızı, xalqımızı, millətimizi. Belə qəhrəman ordumuzun müvəffəqiyyəti barəsində. Müvəffəqiyyəti, bəli. Ona görə bütün xalqımızı inşallah, inşallah... Zəfər çalarıq, inşallah. Zəfər çalacağız. Çox gözəl ordumuz var. Çox çalışan, vırışan, vətəni sevən. Bilirsən, bunlar bilirlər ki, nə üzərində, niyə görə vırışırlar. Amma o satqınlar... Amma indi də yalvarır da. Beş dəvə Putin'in dünən, yox, ötən gün az gedir. Ay, kimə deməyim? Təbrik eləyib, tökülək edir təbrik. Sonra deyir ki, Qarabağ məsələsində mənə kömək elə. İndi bizim cənab prezidentə də yalvarır ki, hansı formada deyirlər, deyir, danışıqa biz gəlirik. Şərəfsiz, vaxtında sənə deyirlər ki, sən vaxtında sənə bu millət deyir ki, gəl, çıx, rədd ol, Qarabağı. Sən nə qabaqçilərə də nə qədər deyilib. Valla. Biz nə qədər dözmüşük. O Paşinyan maşiniklərin böyücədir. Bəli. Elə adamlar var, həyatda da görülür ki, hamısın Allahdır. Onu gərək o harada xalqın qarşısında o çıxış eləyirdi. Belə olacam, belə olacam. Gərək orada da onu assınlar. O erməni xalqı onu assın. İnşallah biz Qarabağ alasıyız. Ermənilər də onu asacaqlar. Allahdırlar. Çünki anaları, ataları Allahdır. Balaların göndərir. Hara, hara göndərsən? Azərbaycana vuruşmağa. Sən Azərbaycana göndərsən bunda. Azərbaycan sənin dövür. Sən Azərbaycan qarşısında dura bilərsən. Azərbaycan qarşısında heç bir ölkə dura bilməz. Ay saxta, ay saxta, ay maşinlik. Salamlayıram dəyəri tamaşaçılar. Musiqislər sizi. Operatorlar, kameramanlar sizi. Rejissorumuz Zabir gəlib. Sağ olsun Zabir qardaşım, işin gözəl idarə eləyən rejissorlardır, redaktorlar. Kamran qardaşım, əməyi keçən bütün insanları. Səs rejissoru, sənə sağ ol deyirəm. Sanan, prodüser. Səs rejissorunun işi çox gözəl olmalıdır. Çünki efirə səslər gözəl getirir. Çox ki yaz, o qədər gündəlinə ki yazmışam ki. Bir dəfə onu gətirir orada. Beş elə, beş elə yazar. Bax, gətirir orada ki. Gəl kim ki yazan kimi çıxadır ki, gəlir. Bir dəfə onu beş elə, o beşin eşqinə düzələcək. Beşdir, da indi beşdir. Sağ olsun. Yəni, hər kəs öz işini yaxşı başaran insanlardır burada. Hamısına uğurlar arzu edirəm. Bir daha ordumuzu Allah özü qorusun. Bizim gördüyümüz iş...
haqq işidir. Baxın, şəhidlər deyirlər, şəhidlər o kəsə deyirlər ki, haqq uğrunda, din uğrunda, dil uğrunda, millət uğrunda, haqq uğrunda rəhmətə gedənlərdir. Cənnət onlara o vətənin, bizi vətənə hücum eləyən, onlara şəhidlər yox, üzr istəyirəm, ifadə edirəm, meyitlər demək lazımdır. Çünki onlar o əsassız döyüşürlər, bəli. Və meyitlər də qalıb, yığışıb dərədə, təpədə qalıb, heç kimdə yaxın duran bilər, elə ölsünlər elə. Anaları, ataları ermənilərin, o uşaqların çalışıb paşayını tutub elə orada yandırsınlar, yandırsınlar. Elə olsun, elə olsun. Hamıya uğurlar arzu edirəm, Namiq müəllim. İştirakçılarımı sizə də həvəs arzu edirəm. Və işinizi gözəl görün, inşallah gözəl olacaq. Allah qoysa az qalıbdır, inşallah. Qarabağ bizimdir, Qarabağ Azərbaycanındır. Qarabağ Azərbaycandır, inşallah. Savaşın mənim, buyurun, əməkdar açın. Fikirlərimiz var. Bu Paşinyan, Paşinyan, bunlar üçün, bu millət üçün bir oyuncaqdır. Oyuncaq idi, daha doğrusu. Bilirsiniz nəyə görə? Ağılsız adamı tez alladılar. Bu gəldi... Nə təcrübə yox, nə savad yox, nə siyasi bir, bunun bir dünya görünüşü. Dövə deyə, onu gətirmişdilər, dövə deyə. Gəldi, bunu başdan çıxartdılar ki, bir də ki, bunun qalıb-qalmamağı sual altındaydı. Əgər bu, ayın 8-də ümumi Ermənistan mitingi olmalı idi dünən, bu müharibə ərəfəsində bunu eləmək mümkün deyil. Bunu başdan çıxartdılar ki, sən Gəncəyə ora-bura top atkına, nə bilim, tüfəngat, mərmat, neyinə bir hayküy yaratdın ki, bu miting pozulsun. Bu pozuldu, ancaq iş buradadır ki, bu deyir ki, biz güya ki, Azərbaycan muzdurlardan istifadə edirik. Bəs sənin gözün kördür, bəs neçə ildir, 15 ildir görmürsən ki, Azərbaycan ordusu. 15 il yox, nə 15 il? Yox, 17 ildir, 17-li cənab prezident ordu quruculuğuna xüsusi diqqət verir. O silahlar ki, Azərbaycanda var, onlar dünyanın tək bir ölkələrində var və onu açıq şəkildə, azadlıq meydanında hərbi paradda nümayiş etdiriblər. Sən bunları görmürdün ki, bu ordu nə ordudur və sayını da bilirdin, hər şeyini də bilirdin. İndi şər atırsan, utanmırsan şər atırsan, özə qoyub qaçırsan. Bax, məsələ budur ki, biz bütün xalqda, bizdə hamımız, hamımız. Cənab prezidentimizin yanındayıq, ordumuzun yanındayıq. Allah prezidentimizi, ordumuzu qorusun. Allah ona can sağlığı versin. Biz birlikdə güclüyük. Və salam. Bəli, Allah dövlətimizi qorusun, Allah əskərlərimizə, yaralı əskərlərimizə şəfa versin, Allah şəhidlərimizə rəhmət eləsin, əziz əskərlərimizə, Allah sizləri qorusun, Allah sizin valideynlərinizi qorusun. Hər zaman biz sizə duasıyıq. Allah ulu Tanrı qorusun sizləri, nə deyək? İndi mən, bugün bizim iştirakçılarımız var, bunlar yarışırlar. Yarışırlar, amma bugünkü bunlar hər bir, bax görürsünüz, maşallah olsun. Həlimə xanım, bir qadın olaraqdan, bir xanım olaraqdan gözəl bir əskər forması geyinib. Mən çox bəyəndim, çox xoşum gəldi. Ondan sonra iştirakçılarımız, hər biri, İlqar geyinib, buradadır, canım sizə deyilsin. Əli Zaharoğlu, dur əxəb, görürsünüz, nə gözəl, çox. Çox bəyənirəm. Belə bu geyim, çəkin kameramanlar. Yəni, bu söhbət ondan getmir ki, sən aşıqsan, müğənnisən, nə bilim, millət vəkilisən, kimsən, fərq etmir. Əsas o da Azərbaycanlı olmaq lazımdır, vətənpərvar olmaq lazımdır, bayrağını sevmək lazımdır, hərbi geyimini, milli dəyərlərini, milli musiqini, bax, bunları sevmək lazımdır. Bax, bugün gündə hər biri. Məsəl üçün, Bəhruz Şirvanlı, nə gözəl. Çox bəyəndim mən sizləri. Yəni, belə olmaq lazımdır. Çünki mən özüm də demişəm ki, inşallah hər zaman Qarabağın xəbərini işlər inşallah. Onda bir yerdə gedərik, gözəl bir iştirakçılarımızla orada gözəl bir konsertlər edərik, gözəl bir verişlər çəkərik. İnşallah, Allah o günü bizə qismət eləyəcək çox yaxın günlərdə, inşallah, inşallah. İndi mən istərdim ki, iştirakçıların səs faizi gəlsin ekrana, çox hörmətli direktorumuz. Bir həyəcan ver, gedəndə qaytarız. Ekrana gəlsin. Hazırlaşmamışsınız hələ? Qızın, birazdan deyərəm, səs faizlərinə görə Həlimə Dağlar qızı öndədir. Buyur Həlimə, gəl meydana. Gözəl bir Qarabağımıza aid, Azərbaycanımıza aid. Elə o gözəl şaqnaq səsinlə, elə bir gözəl oxu ki, bizim insanların hər kəsin ürəyincə olsun. Danışın, buyurun. Çox sağ olun, Namiq müəllim. Salamlayıram müsiflərimizi, sizi. Sizin bu gözəl bizim Lider televiziyasının rəhbərliyinə mən təşəkkürümü bildirirəm ki,
bu cür şərait bizim üçün yaradıb, biz xalqımızı, dövlətimizi, belə deyək, təmsil edirik. Biz də bugün bir əskərik və öz mahnılarımızla, təbii ki, gözəl bir laçınım oxuyacağım Namik müəllim. Məhəbbət Kazımovun ruhu şad olsun. Bütün əskərlərimiz can sağlığı möhkəm olsunlar və şəhid olanlara Allah rəhmət eləsin. Buyur əzim.
Evet, gör, mükemmel bir ifa. Çok mükemmel bir ses, güzel bir oxumaq. Vallahi ben çok beğendim. Elə bir ki, bulaq kimi qaynayır da. Bunu necə istəmir? Mahnı da gözəl mahnıdır. İfa da gözəldir. Allah rəhmət eləsin Qəni-Qəni. Məhəbbət dostumuzu. Ruhu şad olsun. Musiqi də gözəl, sözləri gözəl. Həlimə ona yağ, bal kimi bir gözəllik şirini də qatdı. Oxuyur da kişinin qızı. Oxuyursan, maşallah o ildırım kimi şaqqıl deyirsən. Mən yenə də deyirəm, Həlimə gec də olsa, yaxşı yazılar, zapislər elə, qoy qalsın. Sən çox bıraxmışsan özü, yəni belə ora-bura əhəmiyyət verməmsən. Gözəl səsdir. Bir sənətlərdə qardaşım, yarım dəqiqə, bu milli sərvətdir belə şey. Mən deyəndə sazımız, aşıqlarımız, xanəndələrimiz, bunlar hamısı milli sərvətdir. Bunları qorumaq, bunların qeydinə qalmaq. Bunları qorumayanda adama pis gəlir. Belə də heyf, adam deyir heyf. O yüzdən heyf olma deyin, bu mahnıları, belə mahnıları, gözəl mahnıları zaps eləyinə qoy qalsın. Eşq olsun, əla. Təşəkkürüm bildirəm. Reklamlar, reklamlardan sonra Namiq Bakılı. Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Azərbaycan, min yaşa Azərbaycan. İnşallah zəfər salaq, Qarabağımız alaq və dünya meydan oxuyaq. Çünki biz buna layiq bir millətik. İnşallah. Sonra bizim bütün dünya xalqları bizim paxılığımız çəkir də. Qurban olduğum Allah 11 iqlimin 9-unu Azərbaycanda yaradıb da. Azərbaycanımız çox gözəldir. Pis gözlər çıxsın. İnşallah bizim cənab prezidentimiz də var olsun. Söz nəsil mənasında Azərbaycanımızı, Bakımızı, rayonlarımızı o qədər gözəlləşdiriblər ki, heç xarici ölkələrə getməyə ehtiyac yoxdur. Və Azərbaycanımızda olan o turizm, inkişafar da var. Ona görə də heç arda yoxdur. Ona görə mırdar ermənilər gözü həmişə bizim torpağımızdadır. Onların gözləri də həmişə kör olacaq inşallah. Aziz dostlar, sənin ulduzun 11 yarışmamız bitər-bitməz 12 yarışmamızın seçimi gedir. Gözəl səsi olan müğənnilərimiz, artıq bir aydan çoxdur bunlar efirdədir. Hər kəs bunları gördü, tanıdı. Yəni, var da sizində yaxşı oxuyanlar var. Təbii ki, demirəm, hamısı ilə süper oxuyandı yox. Amma bir 23 nəfərin bir 13-14 nəfəri yaxşı oxuyur, gözəl oxuyur. Bəli. Ona görə siz də gözəl səsiniz varsa gəlin, qoşulun. Efir boyu əlaqə nömrəmiz gedir. 050-733-33-43 nömrəsindən. WhatsApp vasitəsilə ifanızı atın. İnşallah siz belə Sabir Əliyev kimi böyük sənətkərin, Cavaşı müəllim kimi böyük sənətkərin qarşısında oxumaq elə bir qalibiyyətdir məncə. Rəhra xanım da salamlayır, xardadır bilmirəm. Ha, indi gəlir bizim dostumuz, gözəl insan. Onun oxumağında Eyüb Yaqubov, gözəl Bakımız, Azərbaycanın vuran ürəyi. Şanson ifa, onun ifasını mən dilləndə tam səmmi deyirəm. Baxmayaraq ki, mən özüm qədəbəyliyəm, amma onun ifasında Bakımızı çox sevirəm. Namiq. Kim? Təşəkkür edirəm. Namiq kim? Namiq Qasımov. Ala Namiq Bakılı. Eşq olsun. Eşq olsun. Təşəkkür edirəm hər birinizə. Mən də bizim orduya ancaq güc arzulayıram inşallah. Zəfər bizimlədir. Elə bir gözəl ifa oxuyacaq ki, elə bir gözəl ifa olacaq ki, adaş, Namiqlər istedadır daha hamısı. Bu, Müslüm Maqamayevdən. Azərbaycan incəsənət sayəsində ən böyük bir zirvəsi. Buyur əzim. Aziz anam, Azərbaycan.
narlı yurdum Azerbaycan. Sensin eşkim zeferi, çağlayan gürf eseri, güneşli al seheri Azerbaycan. Sensin eşkim zeferi, çağlayan gürf eseri, güneşli al seherim Azerbaycan. Dimin ya seviyoruz Azerbaycan. Divan ya payoruz Azerbaycan. Kökek nitayı tipli, kaçlava tayı tipli, biz bizde bayım içli Azerbaycan. Kadak bir payı sütlü, kaç slava payı tipli, biz bizde bayım içli Azerbaycan. Ey aziz anam, yaşasın müstəqil Azərbaycanımız. Bəli, şahane bir ifa. Namik həmin gözəl ifa, səliqə sahman. Sən ifada ədəbərcan da hiss olunur. Başa sən o ifanın özünə bəzək vermək, yaraşıq vermək. Eşq olsun Namik, əla. Əladan da əla, maşallah, əla. Namik, çox sağ ol. Hər şeyə görə çox sağ ol. Zövqə görə, ifana görə, gözəl ifana görə. Bilirsən, oxumaq belə olar. Təşəkkür edirəm, təbrik edirəm. Təşəkkürümü bildirəm. Uğurlar Adaş, uğurlar. Əziz tamaşaçılar, görək bizim bu iştirakçıların qohum əqrəbaları, dostları, tanışları bunlara necə dəstək olur? Diqqət mantora. Beləliklə, Həlimə Dağlar qızı 55%, Namik Qasımov 40%, Elçin 2%, Amir 3%. Dostlar, dəstək olun. Məncə, hər iki oxuyan gözəl oxudu. Çox gözəl oxudu. Mən çox bəyəndim, tam səmimi deyirəm. İndi digər iştirakçılardan kimə söz verək? İndi söz verək kimə? Amil. Amil. Amil sənsən, buyur. Buyur, Amil. İlk öncə... İlk öncə ekran qarşısında əyləşən tamaşaçıları salamlayıram və Azərbaycan xalqını gözləri aydın olsun və buna görə də ki, Cəbrailləri gözləriniz aydın olsun. Azərbaycan ordusu, biz sizinlə fəxr eləyirik. Biz inanırıq ki, bu 30 ilin müharibəsi deyil, bu çoxdanın müharibəsidir. Buna rəğmən də mən bütün anaların, bütün bacıların, bütün qardaşların qarşısında baş əyirəm ki, o cür oğullar qarşıya vermişsiniz, o cür şəhidlərimiz var, o cür oğlanlar. Biz Mübariz İbrahimovun döyüş zamanı olduğu səngəri biz qazanmışıq. Bəli, biz ona görə bəli. Biz fəxr eləməliyik, bəli, həqiqətən bəli. Fəxr eləməliyik. Yəni, kövrənirəm, bu cür danışmamı bəli. Həqiqətən kövrənirəm. İfanı dinləyək, ifanı dinləyək. Çox sağ olun, minnətlər. İfanı dinləyək, Qarabağ şikəstəsi olacaq, Qarabağ şikəstəsi. Bu da gözəldir. Mən artıq bir, ümumiyyətlə, qabaqsa da bizim verişimiz vətənpərvər idi, Qarabağımızın bəstəkar havaları, vətənpərvər mahalları idi. Amma xüsusən də bir həftədir biz, hansı ki bir həftə efirdə olmadıq müəyyən səbəblərə görə. İştirakçıların hər birinə mən tələb edirəm və xahiş edirəm ki, gözəl mahalları oxusun. Bax, bunun sazına bax. Məsələn, bir fərq etmirəm, onun SMS-i yoxdur bugünkü. Amma bunu mən çək, əlini belə çək. Və Kamran, təşəkkürümü bildirəm, əzizim, rejissorumuz. Bəyək Namik Qasımov oxuyanda o qədər gözəl bayraq, Türk bayrağı, Azərbaycan bayrağı, o qədər gözəl işlədilər ki, yerində zövq aldım. Amma bugünkü gündə bunun sazına. Məsələn, görürsünüz, yuxarıda Türkün bayrağı, Azərbaycan bayrağı, aşağıda da Türkün bayrağı. Azərbaycan, Türkiyə, Aygün Kazımoğlu'ya gözəl bir mahnı. Buyur. Bəli.
mükemmel bir ifa okuyurdu. Sadece okumağa ihtiyaç yok idi. O kadar güzel ifa etti ki uğurlar. Bir müəllim kimi, bir aşık kimi, bir usta oğlu kimi, bir musiqisi kimi mən sənə 5 verdim. Çünkü çok güzel ifa ettin ve değerlendiririm seni. Kime söz vereyim indi? Elçin Ağzabədli. Elçin Ağzabədli. Telefonu ver oraya. Ha. Gel. Buyur. İştirakçılar. Gelsin ifası gelsin. Yaxşı sen eyləş. Sen eyləş. Kime söz verək? Bəhruz lider iştirakçısı. Elçin hazırlaşana kadar. Bəhruz Şirvanlı. Kimdir? Sansan. Ha, ne güzel. Bak sizin böyle güzel əskər formasında giyinməyiniz məni çok zövq verir. Çok beğenirəm. Çok sağ olun Namiq müəllim. Mən də başta mənsublar heyətimizi salamlayıram. Gözəl iştirakçılarımızı salamlayıram. Başta Sabir müəllim olmaqla, Cavanşir müəllim olmaqla və bütün xalqımızı salamlayıram. Ordumuza inşallah güvənirik. Uğurlar arz edirəm. Buyur. Bir güneşin
bərkəti taley bizə. Gözəl, gözəl. Obalardan nə səsi? Bal səsi. Bal? Obada bal səsi ola bilər. Ban səsi. Ban, nədir o? Bal səsi deməli. Və o birisini də biraz sözü deyək, Xudaya. İlahi də deyərsən, amma Xudayanı hökmədir. Çünki belə eşitmişik biz. Yaxşı, səsin gözəl, rəngi gözəl, ahəngi gözəl, avazın da gözəl, tembir bal, bal kimi. Sən oxuyan olacaqsan, biraz möhkəm yapışıb sənətdən. Yaxşı, bir sənətdən məhsuliyyətli yanaşmaq lazımdır. Gözəldir səsin. Amil, Ağca, Amil, təşəkkür. Amil, Ağca Bədli. Yox, Elçin, Elçin, buyur. Buyur, bayaq təqdim elədim səni, düeldəsən. Keçən dəfə sizə hər birinizə şans verdim. Ümumiyyətlə, buradakı bu dəfəki iştirakçıların hər birinə şans vermişəm. Mən də. Amma bugünkü gündə... yəni, Azərbaycan xalqını salamlayıram. Səsləmək lazımdır, dəstək olmaq. Müsliflər heyətini salamlayıram, hər birimizə uğur arzulayıram. İndi səs vurmaq lazımdır, bir iki nənə ad var. Olarsa buyur. Deyərdim, salamlayardım. Buyur, ad çəkmək, SMS-də hökmə lazımdır ki, dəstək olsunlar. İnsanlar var ki, deyir adımı çək, dəstək olsunlar. Cəsarət dayının oğlu Şəhriyar Elmidar qardaşımız var. Salamlayıram buradan çoxlu-çoxlu. Sonra Sahib Turan qardaşımızı, Aqsaqqal Elzamin əmini salamlayıram, Elmidarı salamlayıram, Səməd qardaşımızı salamlayıram, Seyid Qaməti salamlayıram, dostlara hamısına salam göndərirəm. Hərəsi bir 10 səsə dəstək olsalar, İnşallah, inşallah. Qalib olarsan yəqin ki. İndi isə lider... İzraildən Royalı salamlayıram, Amir qardaşımızı salamlayıram. İzraildən səs gəlmir, vallahi biləm ki, yəni. Elə dostları, tanışları var burada, baxırlar, da, izləyirlər, iş adamıdırlar. Reklamlardan sonra, inşallah, reklamlardan sonra dinləyərsiniz. İnşallah. Reklamlar. İlim fəsillərindən asılı olmayaraq sizi Hədəf Xalça Yuma Mərkəzi xidmətlərindən istifadə eləməyə çağırır. İstənilən ölçüdə xalça palazlar ünvandan götürülərək yuyulur, ətirlənir, paketlənib yenidən ünvanınıza çatdırılır. Evlərdə, ofislərdə yumşaq dəstlərin təmizlənməsini, xalça palazların antibakteriyal yuyucu vasitələrlə yuyulmasını təmin edirik. Hədəfi seçin. Yumuşaq dəst xalça palazlarınızda ləkə, kir gördüyünüzdə bizə zəng edin. 077-055-050 ilə 655-80. Bizi seçdiyiniz üçün təşəkkür edirik. Hədəfimiz təmizlikdir. Azərbaycan igidləri düşmanı məhv eləyəyim Sən bu torpağın oğlusan Azərbaycanın əsgəri Get irəli, get irəli, get vətən oğlu irəli Şəhidlərimin mübariz fəridlərimin qanın yerdə qoymayağın Ruhunu şad eyləyəyin Azərbaycanın əsgəri Sən bu torpağın oğlusan Get irəli, get irəli, get vətən oğlu irəli Azərbaycanın əsgəri Get irəli, get irəli, get vətən oğlu irəli Şuşa Qarabağımın hər qarışına qoy
vətən səndən qürur duyur Azərbaycan əskəri Gözəl, gözəl, eşq olsun, eşq olsun, var ol, var ol. Bəli, bugünkü gündə hər birimiz bütün ifalarımızda, bütün sıxışlarımızda ancaq ordumuzdan, əskərlərimizdən, vətəndən danışmalı. Amin, amin. İndi söz verək kimə? Əli Zaroğluna alsın sədəfli sazı sinəsinə müstəzəb eyləsin. Zilli zil, bəmri bəm, Koroğlu dastanından nə? Buyur əzim. Çox gözəl yaraşır forma sənə, yer gəlmişkən. Çox gözəl, bəyəndim. Söndürmüşsünüz mikrofonu deyəsən. Mikrofon açıqda, xaric abir. Buyur, buyur əzim. Bütün Azərbaycan xalqına salamlayıram. Buradan bütün əskərlərimizə, Azərbaycan əskərlərinə uğurlar arzulayıram. Uğurlarımız necə ki, Namiq müəllim bugün gəlir. İnşallah bütün torbalarımız alazıyor. Cəbhədən şad xəbərlər gəlsin, inşallah. Bəli, amin Allah. Çox sağ olun. İnşallah. Buyur, ifə ilə görək. Bu coşdurdu məni. Bu başqa məsələ. Bu məni coşdurdu. Həqiqətən. Əlimdə bir plamyot olsa, bir min dənə erməni pisərəm. Əla, əla. Dəlillədim anı. Sən, ilk dəfə də bu sazda bu ifanı sən etdin, ilk dəfə. İlk dəfə hələ mən o sazda eşitməmişdim, tam zəmmi deyirəm. Mən eşitməmişəm, Rədin Amir. Çox gözəldi. Əvvəldə çahargah elədin. Çahargah döyüşdür, üsyandır, qalibiyyətdir və arxasında cəngi. Oğul, sağ ol, min yaşa.
Nəsə demək istəyir? Buyur. Buyur. Buyur əskər. Çox sağ olun Namiq müəllim. Cavanşir müəllim, siz də sağ olun. Sabir müəllim, siz də sağ olun. Namiq müəllim, biz elə həmişə elə bu ifaları belə açıq havalarını elə sizdən eşitmişik. Təşəkkür edirəm. Və eşitməkdə də inşallah davam eləyəcəyik belə böyük havalarını. Sükanı belə saxla. Sağ olun. Uğurlar, uğurlar. Çox gözəl. Çox gözəl. İndi kimə söz verək? İlqar Şirvanlı. Elşad oğlu. Şirvanlı deyirsən sən? Elşad oğlusan. Hacı Qabullusan. Gələndə Hacı Qabullunun ardından zaten gətirmişsən biraz. İnşallah. Yaxşı, buyur. Mən də salamlayıram Azərbaycan xalqını. Qarabağ Azərbaycandır inşallah. Çox danışmayacağım. Müsiflər heyətində salamlayıram. Gözəl musiqiçilərimizə salamlayıram. Çox sağ olun. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan inşallah. Yaşasın Azərbaycan əskəri. Bu torpağa bu yelə sıralanıb dağ kimi gəlir yələ canımızla bağlıyıq bu torpağa bu yelə sıralanıb dağ kimi gəlir yələ Min yaşa Azərbaycanımız. Bugünkü ifa, bugünkü veriliş o qədər mənə zövq verdi ki, tam səmimi deyirəm, Sabir müəllim, Cavanşir müəllim zövq aldım. Çox dinamika nə gedir. Çox belə, bax belə mahnılar hazırlamaq lazımdır. Belə olmalıdır. Sizə baxan yüksək ruh yüksəkliyi, sizə baxan əskərlərimiz də, hansı tamaşaçılar da, yeni yetmələr də, hər kəs nə edir? Vətənpərvər olur. Bəli, bəli, bəli. Bu ruhda da qoy gənclərimiz böyüsün. Sağ ol, sən bugün liderlərdənsən də, hə, yoxsa mən sənə düzü səs verəcəkdim, amma səsi SMS-çilərin verib sağ olsunlar, davam eləsin. Bəli, gözəl, gözəl. Hər biriniz
çox bəyəndim dostlar. Hər birinizin ifası tam səmimi deyirəm. Bugünkü ifalar çox yüksək səviyyədə idi. Bir konsert, bayram konserti kimi bir zəfər inşallah Allahın köməyi ilə bu axşam da yəqin ki bugün de inşallah yakın ki qələbə xəbərləri işləyirik. Her xəbərlər gələndə Allah ağzından eşitsin. İnşallah. Her xəbərlər gələndə inan Allah'a mən sevinirəm ki bugün bizim igid əskərlərimiz, pəhlivan, canavarlar, igidlər, aslanlar, Allah qorusun onlar. Mübarizlər, polatlar, Allah onları qorusun. Onlar İnşallah. Keçən də bu ermənilərin bir polkovnikini öldürdülər. O qədər sevindim ki, polkovnikimizin İlqar Mirzəyevin, Polat Həşimovun heç olmasa onların ikisini öldürüb. Bəli, bəli, hər ikilərdə dedilər. Gəbərirlər. Onlar gəbərirlər. Elə gəbərirlər ki, onlar inşallah erməni adında dünyada bir millət, bir xalq olmayacaq inşallah. İnşallah. Səs faizləri gəlsin. Redaktorumuz Sabir bəy. Həlimə öndədir 53%, Namik 2% artı 42% oldu. Elçinlə də Amir elə yerində addımlayır. Belə, dostlar, çox gözəl bir efir oldu. Mən təşəkkürümü bildirirəm iştirakçıların hər birinə. Ayrı-ayrıqda çox gözəl ifa etdiniz. Tam səmin, baxmayaraq ki, heç komanıza 200 səs gəlməyib belə gözəndə. Amma düzdür, ziyan bən olur, amma yenə də olsun. Əsas odur ki, bugünkü gündə siz vətənpərvər, milli ruhda, məsələn, tam səmmi deyirəm, gəl bura əli, bu əlinin o saz ifa etməyi, bunun cavan bir uşaqdır, çox yaraşır bu form hər birinizə. Görürsünüz, məsələn, bunlar belə olanda, bilirsiniz necədir, insanın da ürəyə asılır. Yoxsa birdən efirə elə geyinib, keçib gəlirlər ki, bəzi halıdır. Birdən mənə deyirəm ki, mən verişəmişə belə aparacam bu formada. Niyə? Çünki belə olmalıdır. Bugünkü gündə hər birimiz belə geyinməliyik. Hər birimiz bu... İnşallah qələbəmiz bitincən alıq qoysa, onu belə geyərsən. İnşallah. İnşallah. Sonra qələbəmiz bitəndən sonra da yenə belə geyinib Qarabağımızda çəkişlər edəcəm. Və siz də geyinəsiniz onda inşallah. Allahın köməyi ilə Qarabağımızda. Allah səni arzularına çatdırsın dostum. Çox gözəl arzularsın. İnşallah. Bir əskər barışı bizim əskərlərimizin şərəfinə. Daima içindesin. Ne güzeldir ölmek bize. Daima
Maşallah, maşallah. Bəli, bunu yaratdıq biz. Sözün əsli mənasında bugün o qədər ürəyim açıldı ki, inşallah, yəqin ki, Allahın köməkliyi ilə, yəqin ki, bugün qələbə zəfəri xəbərləri işləyəcəyik. Biz birlikdə güclüyük. Allah əskərlərimizi, Ali Baş Komandanımızı və Vice Prezidentimiz Mehriban xanımı, liderin rəhbərliyini, bütün Azərbaycanın şəxsiyyətini və qardaş türk xalqını, Pakistanı kim ki türkü sevir? Kim ki türkü sevirsə, türk millətini, Azəri milləti sevirsə, Allah da onları sevsin. Buyur, müsiflər. Bugünkü iştirakçılarımız barədə sizin xallarınız. Çox hörmətli. Sabir Əliyev. Çox sağ ol, dostum. Təşəkkür edirəm. İştirakçılarımız doğrudan buyurlar. Çox maraqlı, çox gözəl, çox dinamikalı. Həlimə xanım elə gözəl oxudu ki, ruh verdi. Başlanışda hər şey gözəl getdi. Ruh verdi, duh verdi. Sağ olsun Həlimə xanım dağlar qızı. Həmişəki kimi bu gün də gözəl oxudu. Heç birisin bir-birinə inansa mən fərqləndirmirəm. Hamısının çıxışları, saç çalan balamız necə? Əli. Meyxana deyən qardaşımız necə gözəl sözlər. Mən bir, onu deyib yarım dəqiqə meyxanaçılara mənim namimə böyük hörmətim var. Bəzən biri danışmaq istəyir, mikrofonu versən deyir. Amma bunlar bir deyib necə sözlər deyirlər, necə düzgünlər. Necə əskərlərimizin şərəfinə. Mənim çox hörmətim var. Var olası sizi, davamlı olsun, iştirak ne deyəcəklər sənətiz. Gözəl gözəl uğurlar arzulayıram sizə və iştirakçılarımıza gələndə. Amil gözəl saç çaldı bizim. Elçin balamız gözəl iştirak elədi. Bəli, Həlimə xanım da onu dedi. Namik dostum, mənim namik dostum, namik qardaşım. Ona dost dedim, dost seçdim onu özümə. Niyə? Gözəl oxuyur. Gözəl oxuyur, şahanə oxudu, səliqəli, sahmanlı oxudu. Baxın, bizi tamaşaçılar dinləyir və oxuduğu mahnı da millətimizə, Respublikamıza, Azərbaycanımıza aid çox səliqəli, sahmanlı oxudu. Hamısını bir-birindən ayırmıram. Gözəl iştirak edirsiniz. Yəni, hamısı tərifləməyə vaxt yoxdur. Arada deyirik, amma indi xal veririk. Mənim 50 xalım bu günləri 50-lik getdi Namiq qardaşımın ünvanına. Namiq qardaşımın SMS-in üstündə. Namiq Qasımova. Bəli. 50 xal hesablandı. Çox hörmətli gözəl hesab olmuş. Gözəl nəğmə oxudu və Azərbaycanımızı təmsil edən bu mahında böyük... Müslüm Maqamayev. Böyük Müslüm Maqamayev. Dahi sənətkarımız. Sabir müəllim, çox sağ olun. Xal mənim də ürəyimdən oldu. Ləzzət elədi, hə. Yəni, mən də hazırlaşırdım. Ancaq da böyük qardaş xal verdi. Buyurun. Bax, İlqarın çıxışı ləzzət. Hamı bir-birindən gözəl çıxış eləyibdi. Ən çox kimi bəndi siz, Zamanşı müəllim? Ən çox Həzi Namiki axırda oxudu da. Əli xalona... Yox, mən... Yox, xayiş edirəm. Yox, iştirakçıda bana Həlimə xanım... Həlimə xanım dağlar qızına xal verir. Həlimə xanım pişmiş bir sənətkardır. Sənətkar demək olur. Mən əlinin ifasını çox bəyəndim. Məni coşdurdu. Biraz mən dəli doladamam. O ifa sözün əsin... Sən ləzzətli olmağın o dəli doluğundadır. Çox bəyəndim. Amma əsil harbə getmək üçün. Ruh verir. Bəli, bəli, onun üçündür. Bəhruz Şirvanlı. 50 xal kimə gəlir? Bəhruz Şirvanlı. Düeldədir Bəhruz? Yox, Bəhruz Şirvanlı deyil. Lidiyədir. Lidi. Ömürlük burada. Bax, siz Elçinə səs verə bilərsiniz. Sonra... İlqar da lidirdir. Bəli. Onda o deyək, o qardaşımız... Elçilər kimlərdir? Bax, deyim sizə. Amil Hüseynzadə, Həlimə Dağlar qızı, Elçin Ağzəbədli və Namik Qasımov. Bu dörd iştirakçı 50 xal verə bilərsiniz, Zamanşı müəllim. Zamanşı müəllim həmişə. Qalmışam, hamı bir-birindən yaxşı oxuyub, mən nətər edirik. Allah həmiyə rəhmət eləsin. Temir həmi belə hallarda hərəsinə 10 xal oxuyub. Elçinə getdi. 50 xal gəldi Elçinə. Elçinin səs faizini biraz artırın, amma neyini? Amma müsfidən ilə 50 xal almaq elə sənilə qalib. Qalibinizdir, qalibiyyətinizdir. Səslərə neçə dəqiqə var vaxtımızın bitməyinə, dostlar? 5 dəqiqədən sonra verişimizə son deyəcəyik. Stop. Artıq səslər hesablanır. Beləliklə, üçüncü günü inşallah, verişimiz həftə isə 5 gün olur, 13.30-da. Qabaqsa 13.00-da olurdu, amma hansı ki birisiz ki, Lider TV çox operativ İşləyən bir kanaldır, digər kanallarımız kimi hər zaman tez-tez xəbərlər, bir xəbər kanalı kimi Lider TV öndədir həmişə. Ona görə bizim verişimiz ikinin yarısında başlayacaq, qabaq ki, həmişə ikinin yarısında olurdu. Yayda sağ olsun, rəhbəri yarım saat vaxtımızı artırmışdı.
İnşallah yakın ki gelen üçüncü günü bir çok birbirimizi tebrik edeceğiz. İnşallah Allah'ın kömekliğiyle inşallah bir seyit nevesi kimi ben de bir bunu deyirəm. İnşallah. İnşallah. Düetler kimlerdi? Üçüncü günü. Aşık Murat. Murat. Murat Niyazlı. Murat. Abbas Beyli deyir. Olsun. Şahin Bərdəli. Nigar Əlizadə. Şahmar Ritim. Cahangir Şəmiyev. Və Samrat. Samrat o kadar biz burada dəstək olduq ki. Bunlar düetçilərdir. Liderler kimlerdir? Əli Zaroğlu. Belə ifa lider olmalı da. Başka cürde olabilməz ki. Uğurlar sana. Və Ahu. Ahu liderdir. Bunlar bizim gələn həftənin həm liderlərini dedik, həm iştirakçıları dedik. Neçə dəqiqə vaxtımız var? 3 dəqiqəmiz. Bir bənd bəlkə Azərbaycana ait bir mahnı oxuyasın Sabir müəllim. Zaman şimdi bir bənd. Tamaşaçılarla mən sağollaşıram. Bugün kim yarışmamızı tərk edir? Gəlsin. Bir bənd oxusunlar sonra. Bir bənd oxusun. Aydın gündən ucalı yurdumuzun sorağı, aydın gündən ucalı yurdumuzun sorağı, səndən ilham alırım ay Qarabağ torpağı, səndən ilham Maşallah, maşallah. Eşk olsun Sabir müəllim, Cavanşir müəllim. Bugünkü yarışmada kimler kalır? Dostlar, 5 hafta sizi saxladım mən. Daha o bizim iştirakçılar saxlayıram sizi. Deyirlər ki, biz SMS vururuq, o gedir. Ona göre yani incimeyin məndən. Bugünkü yarışmamızda kalır Həlimə Dağlar kızı və Namik Qasımov. Hər ikinizi təbrik edirəm. Elçin və qalsın ekranda. Elçin və Amir yarışmamızı tərk edir. Uğurlar sizə dostlar. Sizlerle sağolaşıram, əziz dostlar. İnşallah birinci günü kismet olsa görüşürüz. Tanrı türkü korusun, Tanrı əskerlerimizi korusun. Var olun.